Türkiye'nin Kahramanmaraş şehrinde dağıntılar altından sağ çıxarılan Azerbaycanlı tələbələr Gürşen ve Jali Cəfərova bacıları ölkəyə gətirilirlər. Günlərdir rəis səsiyyədə olan valideynlərdən biri de Cədəbəy rayonu Nehbuğan kənd sakini Mübariz Cəfərov olub. O, Şəfəs TV'ye verdiği açıklamada ilk haberi televiziya kanallarından birini izleyerek daldığını bildirib. Sonra onlar ölkəmizin Türkiye'de səfirliyini müraciət ediblər. Zəlzələrdən əziyyət çəkən bacılardan Jali Cəfərova qeyd edib ki, yaşadıklarını danışmaq çox çətindir. Kahramanmaraş Üniversitesinin Sağlıq Bilimləri Fakültəsinin 4-cü kurs tələbəsi Gülşən Cəfərova da bacısından heç də az gərginlik yaşamayıb. Hətta zəlzələ baş verəndə bacısı Jali'nin öldüyünü güman edib. Həmin reportajı təqdim edirik.